Biz ancak sizin videolarınıza bakıyoruz. Bu ne siz hanım? Salam hörmətli istifadəçilər, xoş gördüyər. Birimizi gördüyünüz kimi boş qablar 45 yol 28 manat və bu gözəl modelin buludları da gəldi. Dəyərli izləyicilər, bilənlər bilir, yox idi. Almaq istəyənlər tələsin, sayları məhduddur. Endirim günlərinin də, endirimin bitməsinə də saylı günlərimiz qalıb. Buyurun, tələsin, şok endirimdə. Salam hörmətli istifadəçilər, şok endirimdə. Gözəl bakallarımız gəldi, dəyərli izləyicilər. 6 ədədi cəmi 5 manata bu model. 6 ədədi cəmi 5 manata dəyərli izləyicilər bu model. 6 ədədi 5 manata da bu model. İran istehsalıdır, çox keyfiyyətli modeldir. Parlaqlığını özünüz görürsünüz. Bax belə bir model. 6-sı 5 manata. 6 ədədi 6 manata dəyərli izləyicilər və 6-sı 5 manata. Möhtəşəm endirimlərimizdən yararlanmağı unutmayın. Buyurub tələsib əldə edə bilərsiniz. Cehizlik gündəlik üçün çox gözəl mal. Salam hörmətli istifadəçilər. Gözəl endirimdən gəldi. Türkiyə istehsalıdır. İçində yumurta salanı, göyqurdanı və üçlü bıçaqlar. Çox keyfiyyətli maldır. Endirimdə baxın. Buyurub gəlib əldə edə bilərsiniz. Ən çox bakal çeşidi desəz, o da bizdə. Nə qədər istəsəz dəyərli izləyicilər. 4 manatdan başlayan qiymətlərlə istənilən zövqə uyğun Türk, İran, Rusiya, bütün firmaların bakal sistemleri mövcud. Buyurun, bak. Buyurub gəlib dükkanımızda da baxa bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Salam hörmətli istifadəçilər, möhtəşəm bir dəstlə qarşınızdayım. Həm də çox endirimdədir. Bu gördüyünüz modeli, içində hər bir şey var dəyərli izləyicilər. 12 nəfərlik dəstafurlar, çayınısı, kafeynisi, supniki. Firma Maksud şok endirimdə 250 yox. 200 manat bu model. Bu gördüyünüz modeldə baxın gördüyünüz kimi 12-li dəsti, çaniki var, hər bir şey var dəyərlizdə. Bax boşqaqlarını da belə göstərim. Bu da şok endirimdə 300 yox, cəmi 240 manat. Buyurun tələsin dəyərli izləyicilər. Firma Maksud tərkib var bu. Salam hörmətli izləyicilər, gördüyünüz kimi Rus istehsalı qazanlar şok endirimdə 50 manat yox, cəmi 40 manat rənglərinin özünüzü görürsünüz. Bu modellər isə dəyərli izləyicilər hamısı dəst çəkildədir, 40 manatdan 33 manata endirimdədir. Buyurun, tələsin. Salam xanım, məndə olan bax budur. Bax bu. Bir də baba modeli var. İki modeli də olsun. Salam dəyərli istifadəçilər, çox endirim kampaniyamız hələlik davam edir. Gördüyünüz kimi Yağmur firmasının gözəl nəlbəkiləri 15 manat yox, cəmi 10 manata dəyərli izləyicilər. Buyurun, tələsin, rüsumkaların sayı məhduddur. Ən gözəl rüsumkalarla sizin qarşınızdayıq. Buyurub, əldə edə bilərsiniz, dəyərli izləyicilər. Rəngi getmir, qabiyon maşına keçərlidir. Təşəkkürlər. Salam hörmətli və dəyərli bizi istəyən izləyicilərimiz. Gözlənilən an yenidən gəldi dəyərli izləyicilərimiz. Maksud firmasının boş qabları, Fargor boş qabları yenidən 45 yox, 28 manat var rüsumkaları göstərirəm. Hamısı bir-birindən gözəl rüsumkalardır dəyərli izləyicilər. Say olaraq çox məhduddur. Cəmi, yəni hər rüsumkadan 40-50 dəst boş qabımız qalır. Tələsin, alın. Həqiqətən də almağa dəyər parkur boşqablardır hər biri. Çəkinli mallardır dəyərli izləyicilər. Yəni, çoxda mallardan deyil.